Ne zaman kesin, ne zaman geldi. Hörmətli xanımlar, hörmətli bəylər, hamınızı Bakının azad olunmasının 101-ci il dönümü münasibətilə ürəkdən təbrik edirəm. Bayramınız mübarək olsun. Bugünkü gün tariximizin ən şərəfli günlərindən biridir. Bilirsiniz, düşmənlər hətta Bakıda da meydan zuluyurdular. Bakı rəsmən işğal altındaydı və Türk İslam ordusunun böyük fədakarlığı ilə ağır döyüşlərlə bütövlükdə Gəncədən Bakıya qədər döyüşə-döyüşə gələn həmin ordu nəhayət 101 il bundan qabaq Bakını azad elədi. Bizim tariximizdə yəqin ki, iki mühüm bayram, mühüm qələbə var ki, o günlər olmasaydı, bugünkü Azərbaycan bu şəkildə olmazdı. Bizim Azərbaycanımızın bu şəkildə var olmasının səbəbi tariximizdəki iki böyük uğur, iki böyük bayramdır. Əgər onun birincisi Azərbaycan Xalq Cümhuriyyətinin elan olunmasıdırsa, İkincisi, heç bir şəriksiz olaraq Bakının işğaldan azad olunmasıdır. Hətta düşünmək belə çətindir ki, Bakı işğaldan azad olunmasaydı, bizim vətənimizin taleyi necə olardı? Təsəvvürə gətirmək çətin olsa da gətirməyə çalışın. Xeyli müddət idi ki, Rus imperiyası Bakını Azərbaycandan qoparmaq istəyirdi. Təsadüfi deyil o vaxtlar. Formalaşmış həm 26 Bakı komissarları, həm Sentrakaspi diktaturası. Bunlar Bakı Şirvanda ayrıca bir dövlət yaradırdılar. Bakıda Azərbaycanlılar azlıqda idi. Bakıda Azərbaycanlılara qarşı etnik təmizləmə aparılırdı. Bakını qoparırdılar bizdən. Və əgər Bakını azad etmək mümkün olmasaydı, bir düşünün, Azərbaycanın taleyi, Dağıstanın, Çeçenistanın, İnguşetiyanın, Tatarstanın taleyindən fərqli olmazdı. Bakısız indiki Azərbaycan ola bilməzdi. Belə bir böyük qələbədən söhbət gedir. Çox təəssüf ki, hələ də rəsmən bugün bayram kimi qeyd olunmur. Amma əsas odur ki, bizim qəlbimizdə bayramdır. Və bir gün gələcək, bugün öz qiymətini alacaq. Bugünün tariximizə yazılmağından ötürü canını fəda etmiş bu qəhrəmanların şərəfinə bu abidə qaldırılıb. Bu abidəni o minlərlə Türk İslam ordusu döyüşçüsü canı, qanı bahasına ucaldıb və bu abidə təkcə o döyüşçülərin şərəfli xatirəsi üçün deyil, həm də Azərbaycan-Türkiyə qardaşlığının bir simvoludur. Və biz bugün hər dəfə qeyd eləyəndə unutmamalıyıq, hansı tarixi kontekstdə bu qəhrəmanlıq həyata keçirilirdi. Baxın, Osmanlı özü məğlub idi. Onun ordusunda müttəfiqlər rəhbərlik eləyirdilər. Amma zamanın müdafiə naziri Ənvər Paşa Bakını azad etməkdən ötürü iki cür məktublar göndərirdi Bakıdakı komandanlığa. Birini rəsmən müttəfiqlərin nəzarətində orada yazırdı ki, tələb olunur Almanya-Rusiya razılaşmasına görə Bakı tutulmamalıdır, dayanmalısınız. O birini isə çaparla ayrıca göndərirdi ki, o məktublara baxmayın. Bakı azad olunmalıdır. Və böyük Məhəmməd Əmin Rəsulzadə o zaman beynəlxalq danışıqlar üçün Azərbaycanda da deyildi. O xaricdən yazırdı. Fətəli xan Xoyluya necə yazırdı? Deyir ki, Bakını mütləq və mütləq və həm də indi azad etmək lazımdır. Əgər indi və mütləq Bakını azad etməsək, əlvida Azərbaycan. Baxın, stratejinin doğruluğuna, zamana, məqama baxın. Birinci Dünya müharibəsinin sonudur. Artıq beynəlxalq sülh və beynəlxalq sərhədlər müəyyənləşir. Və o məqamda bir neçə günün ərzində əgər Bakı azad olunmasa, əlvida Azərbaycan, əlvida Bakı olacaqdır.
O böyük insanlar canları, qanları bahasına, böyük fədakarlıq bahasına Bakını azad elədilər və bizlərə qələbə yaşatdılar. Çox təəssüf ki, tariximizdə hələlik qələbələrimiz azdır. Çox təəssüf ki, biz çox vaxtı demək olar ki, torpaq itkisinə görə bir araya toplaşırıq. Xocalı faciəsindən Laçın, Şuşa, silsilə rayonlarımızın işğalı faciələri gəlir. İl ərzində biz neçə dəfə ağır məğlubiyyətlərin il dönümünü yaşayırıq. Amma tariximizdə belə bir gözəl gün də var. Və bu günün Bakının o şəraitdə, o qeyri-bərabər şəraitdə işğaldan azad olunması və təkcə Türk ordusunun yox, Azərbaycanın o darmacalda qurduğu ordunun da sayəsində, minlərlə şəhidin sayəsində 4000 nəfər Bakı uğrunda döyüşlərdə şəhid verilib üst-üstə. Onların sayəsində biz Bakını o cür çətin şəraitdə azad eləmişik və o gündən, o qələbədən bu günlərə ismarış var. O qələbə bizə deyir ki, öz güvəniniz üstün olsun. Bu xalq mümkün olmayanları da mümkün edə bilər. O qələbə bizə deyir ki, Türkiyənin daxili siyasətinə çox həssas yanaşan dostlar, siz onu boş verin. Türkiyə, bizim qardaş cümhuriyyət istənilən problemin öhdəsindən gələcək. Bizim qardaşlığımız isə hökumətlərə bağlı deyil. O zaman xalq cümhuriyyətinin xahişi ilə və xalq cümhuriyyəti üçün, Respublika üçün gəlib burada şəhid olan orduya rəhbərliyi monarx, sultan həyata keçirirdi. Hələ orada monarxiya idi. O zaman Osmanlı idi hakimiyyətdə, amma o qədər daban-dabana zidd olan ideoloji, qarşıdurma belə mane olmadı. Osmanlı Türkiyəsi Cumhuriyyət Azərbaycanı üçün gözünü qırpmadan bütün dünyaya qarşı getdi. Bütün dünyaya qarşı, dünyanın yarı hissəsi rəsmən qarşısında idi, savaş halında idi. Bir hissəsi də müttəfiqlər də deyirdilər ki, olmaz, Bakını azad eləyə bilməzsən. Amma oldu. Deməli, bizim qardaşlığımız siyasətin fövqündədir. Hökumətlər arası münasibətlərin fövqündədir və ideolojilərin fövqündədir. Bu qardaşlıq daimidir və bu abidəni, o qəhrəmanlar həyatları, canları bahasına bu qardaşlığın abidəsi olaraq ucaldıblar və Bakı uğrunda döyüşlərdə şəhid olmuş o minlərlə Azərbaycanlı Türk şəhidləri bizə deyirlər ki, bu millətə qələbə yaraşır, bu millətə azadlıq yaraşır, bu millət işğalda olduğu dolan torpaqlarının hamısını azad eləyəcək, bu millət mütləq qamətini dikəldəcək, bu millət asıllıqla, köləliklə barışa bilməz, millətimizə hər cür qələbə yaraşır, millətimiz qələbəyə təşnədir və o qələbəni əldə eləyəcəyik, torpaqlarımızı da azad eləyəcəyik, Azərbaycanda xalq hakimiyyətində bərqərar eləyəcəyik. Bayramınız mübarək olsun!